sırtılıb. Bu sözü heç kim demədi. Toylarda o qədər üz görüblər. İçkili vəziyyətdə sifarişlər, kiməsə sponsorluğu naminə nə oyunlardan çıxıblar, sırtılıblar. Bu sözləri aparıcı Elçin Əlibəyli deyib. Onun sosial şəbəkdə yayılan səsi müzakirələrə səbəb olub. Əlibəyli şou biznes nümayəndələrini təhqir edib. Onların zərrə qədər hörməti yoxdur. Hörməti olan şou biznes nümayəndəsi var. Onlar sənət adamlarıdır. Onlara heç kim heç nə demir. Şou biznesdə sırtılanları siz yaxşı bilirsiniz. Onları sırtıldan da bizik. Toyda özümüzü idarə edə bilmirik. Toyda vəhşiləşirik, quduzlaşırıq. Ona görə də konsert vermirik. Dombalaq açdın, mənə maraqlı deyil. Müğənniləri sırtıldan, biz özümüzük. Nəyə görə deyirsən ki? Belə çıxmaq olmaz səni. Nətər çıxıram ki? Nətər çıxmalısan? Nətər çıxıram? Əlimi uzat, əlimi aşağı sal. Əlimlə danışma. Sən də otur yerində. Mənlə heç otur yerində. Mən belə burada oturam. Otur yerində. Otursaq, sizin yazdıqlarınızı kim soxmaz? Nəyə lazımsınız? Kimsiniz siz? Siz kimsiniz? Siz kimsiniz? Bir dənə bir yazı olanda başlayırsınız, ona başlanğız. Flankes dank belə oldu. Nəyi biz oxuyacaqlar? Nə gündəsiniz? Nəyi biz oxuduqlarımın birinci qat otağa görüm yazdıqlarını alın mən oxumamışam. Sən nə bilirsən ki, nə oxuyur? Nətər yanım mən bildiyimi 1% bilirsən. Mən aliməm. Nətər alim? Səsimi soyuqluya da bilir. Yəni, bu təbii haldır. Təbii. Mən həmişə deyirəm ki, biri var ki, tarın bir simi qırılır kamançanın, onu alıb dərhal düzəltmək olur. Ya digər alətlərin. Amma bizim instrumentimiz, alətimiz əhdəndir. Nəysə, çıxın elə ayıb olsun sizə ki, çıxın məlumat verirsiniz ki, mən bu qalmaqaldan sonra toy bazarına yaxşı girdim, yaxşı toylarım oldu. O sözü Salih xanım demişdi mənə. Toy bazarı necə oldu? Mən də açıqlayıram ki, əladır. Təranə xanım geçin, hə? Sizi xaş edirəm, mən yukadan kənar. Niyə belə o dalovlu oxuyur bu qız? Pərviz, bunu xanımı alan vurub. Alan vurar da. Oradan keçmə. Pres eləyirik, həm? Həmşəki pres. Həmşəki pres. Bir dənə az da olsa musiqi verin, zəhmət olmazsa. Sən mən keç bu tərəfdən zəhmət olmasa çək. Gəl, amma bir patfod eləyək, çünki yorulacaqam, işirdəyim. Tamam. Yavuçkan, neşəli. Böyürlərə deyilə, böyürlərə də. Böyürlərə.